Yaxşılıq batil olur minnət qoymaqla. La tubdil, la tubtilu sadaqatikum bil manni vel aza. Quran buyurur ki, elədiyiniz sədaqələri, yaxşılıqları minnət qoymaqla batil eləməyin. Dava vaxtı düşən kimi var ya belə adamlar. Dava düşən kimi mən elədim sənə, yadındadır filan şey. Mən olmasaydım filan olardın. Mən olmasaydım hamısını bir-bir xarab eləyir elədiklərini. Yaxşılıqlarını yadda saxlayır ki, dava düşsə yada salın ki, mən yadındadır filan vaxt filan eləmişdim. Onlar bir-bir sadalayır, danışır. Bir-bir də danışdıqca batil eləyir. İnsanlara xidmət çox mühüm göstərişidir dinimizin. Mən təəssüf edirəm ki, bizim cəmiyyətimizdə zəifləyib bu his. Bəlkə də keçmişdə bundan daha yaxşı idi. Bəlkə yox, bunu təsdiq edirlər. İndi elə bil hərə özü üçün yaşayır. Bu çox pis haldır.